Salam. Real intervyuda Avropa ölkələrində dinc aksiyaların zorakılıqla dağılması mövzusunda qonağım Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Çingiz Gənizadədir. Çingiz məm, xoş gəlmisiniz. Xoş gördük. Çingiz məm, may aksiyalarında Avropanın əsil demokratiya və söz azadlığı böhranı yaşadığının şahidi olduq. Sizcə bu nəyin nəticəsidir? Bilirsiniz, bu son hadiseler olduğuna göre yəqin ki siz may ayının birində keçirilən əmək günü ilə bağlı aksiyalar deyirsiniz. Ama biz Avropada elə artık sistematik biz görürük ki her şənbə bazar günleri belə mitinglər, toplantılar, ixtişaşlar, zorakılıqlar olur. Ve bu son may ayında olan ixtişaşlar da tabii ki mən xüsusilə qeyd etmək istəyirəm ki bəzi müəyyən hərəkatlar və neonasist qüvvələr var ki, onlar istənilən bir situasiyadan bəhrələnmək və öz məqsədləri üçün istifadə etməyə çalışırlar. Və may ayındakı bu əmək günü ilə bağlı mitinglər də məhz bu cür qüvvələrin, daha çox irqçi, neonasist və sağ təmayüllü qüvvələrin marağına xidmət edən istiqamətə yönəldi. Və bu özlüyündə onu göstərir ki, Avropa bir böhran içərisindədir. Avropada artıq müəyyən dəyərlər itib və Avropanın özünün iqtisadi, siyasi və sosial problemləri o həddədir ki, artıq yəni bunun üzərində düşünməyə və bu problemləri həll etməyə dəyər nəinki başqa ölkələrə demokratiya insan haqlarını ixrac etməyə. Və qeyd etdiyiniz o ayın birindəki son hadisələr, indi yəqin ki biz veriliş zamanı ayrı-ayrılıqda vurğulayacaq, daha çox harda və hansı zorakılıqlar olub. Ümumilikdə Avropanın bugünkü böhranıdır və belə hesab edirəm ki, bu böhran təkcə Avropanın yox və gələcək ümumiyyətlə dünyanın böhranına çevrilə biləcək. Burada mən cizgiləri görürəm, məqamları görürəm, onlara da növbət sualınızda toxunaram. Çingiz bəyəm, Avropa ümumiyyətlə bütün dünyaya dəyərləri aşılayan, söz azadlığı, Avropa dəyərlərini ideallaşdıran bir cəmiyyət kimi də, yəni bugün bəs onlar niyə bu krizisi yaşayırlar? Siz düşünürsünüz ki, misal üçün, harada var o boşluqlar, niyə bugün məhz orada bu yaşanır? Bilirsiniz, Elnara xanım, xatırlayırsa biz Avropa Şurasına üzv qəbul olunmaq üçün danışıqlar apardığımız dövrdə artıq 20 ilə yaxındır ki bu proses gedir və biz Avropa dəyərlərini ilə bərabər Avropa qanunlarını da ölkəmizə gətirməyə çalışdıq və hətta mən qeyd etmək istəyirəm ki 2000-ci ilə qədər biz Azərbaycanın qanunvericiliyində çoxlu dəyişikliklər etdik. Biz Cinayət Məcəlləsində, Mülki Məcəllədə, İnzibati Məcəllədə və Avropanın tələblərinə və qanunlarına uyğunlaşdırılmaq üçün öhdəliklər götürmüşdük. Amma bu yazılı hissəmizdir və burada doğrudan da qanunda müəyyən demokratik dəyərlər vardır və biz bunu öz qanunvericiliyimizə salmaqla haqlı idik. Amma görünməyən başqa bir şey vardır, Avropa dəyərləri və bu dəyərlər özünü nədə ehtiva edirdi? Bizim, məsəl üçün, biz şərq və müsəlman dininə qulluq edən bir dövlət kimi Avropa dəyərlərini bura daşıdıqca biz hiss edirdik ki, bu dəyərlər bizə yaddır və bu bizim milli mentalitetə yaddır. Əxlaqi dəyərlər, dini dəyərlər, digər davranış, demokratiya, insan hüquqları adı altında yenə də bizə uyğun olmayan halların və dəyərlərin ölkəmizə daşınması, gətirilməsi artıq bizdə narahatçılıqlar doğururdu və bugün də biz bunu yaşayırıq və biz görürük ki, bu dəyərlər adı altında Azərbaycanda müəyyən problemlər var, problemlər yaşanmaqdadır və biz ona görə də bütün dəyər adı altında Avropada nə varsa dartıb Azərbaycana gətirməkdə haqlı deyilik və Avropanın özündə bu dəyərlər və yaxud da ki, qanunlar niyə bu vəziyyətə gəldi, çıxdı? Vaxtı ilə dünyaya insan haqları, demokratiyanı, dözümlülüyü, milli dini ayrı seçkiliyə fərq verməyən bir dövlətlərinin qrupu kimi bunu ixrac edən, təbliğ edən bir dövlət özü bugün böhran içərisindədir. Gəlin, baxaq, görək, bugün Avropanın hansı şəhərində irqi dözümsüzlük var? Dini və irqi dözümsüzlük olmayan bir yerdə demokratiyadan danışmağa dəyməz. Və gəlin, görək, insan haqları hansı formada pozulur və sizin qeyd etdiyiniz o münaqişələr zamanı, ixtişaşlar zamanı Avropada əgər başqa dövlətlərdən hansısa bir formada tələb etdikləri qayda qanuna əməl edilməsi və yaxud da ki,
qanun pozuntularının qarşısı alınması zamanı tətbiq ediləcək gücün və davranışın hansı formada insan haqlarına uyğun olub-olmamasını biz göz önünə gətirsək, onda biz belə qiymət verə bilərik ki, bugün əslində Avropa Azərbaycandan öyrənməyə borcludur və Avropada bu dəyərlər itib. İnsan haqları pozulur, demokratik dəyərlər pozulur, irqçilik artıb, sağ təmayülü neonasist qüvvələr artıb və bu boşluqlar hardadır sualı verdiniz. Mən elə hesab edirəm ki, bu boşluqlar o dövlətin kütləvi informasiya vasitələrindədir. Müəyyən sosioloji tədqiqatlar aparan alimlərindədir. Məsəl üçün, Avropada bir neçə alimlər var ki, insanların sosioloji tədqiqatlar adı altında şuurlarına yeritmək istəyirlər ki, daha yaxşı yaşayan və inkişaf edən xalqlar digərlərindən üstündür və bu irqçiliyi təbliğ edir. Məsəl üçün, o dövlətlərdə elə mətbuat orqanları var ki, birbaşa irqçiliyi və qeyri-tolerantlığı təbliğ edir və telekanallarda buna yol verilər. Və ümumilikdə hökumətin mövqeyi sənəd üzərində başqa cür olsa da, o boşluqları ki, onlar yaradıblar öz ölkələrində, onlar insanların beynini körləməkdən məşğuldurlar. Və nəticədə nə baş verir? Neonasist qüvvələr, sağ təmayülü qüvvələr artıq hərəkatlardan siyasi təşkilatlara keçirlər və siyasiləşmək üzərində öz fəaliyyətlərini qururlar və parlamentlərə düşməyə çalışırlar. Əgər bugün biz baxsaq ki, Avropa ölkələrində bu cür belə təmayülü, meyilli qüvvələr parlamentlərdə müəyyən qədər də olsa azlıqlar təşkil edilir, amma onlara səs verənlərin gündən-günə artmasını biz gördükdə artıq narahat olmağa dəyər. Məsələn, Yunanistanı götürək. Yunanistanda bugün 300 nəfərli parlamentin təxminən 20% sağ təmayüllü radikal neonasistlərə məxsusdur. Bu da təxminən 60-70 nəfər edir. Və digər Avropa ölkələrində də bunlar var. Və sabah onlar hakimiyyətə gəldikdə digər, bax, bu cür təmayüllü və ilkçi bloklaşma yaradaraq, qüvvələrlə bir blok yaradacaqlarsa, hakimiyyətə qarşı güc tətbiq edəcəklərsə, yəni parlamentdə sözləri ilə, ifadələri ilə, qələmləri ilə zorakılıqdan söhbət getmir. Bu təhlükəldir. Amma sabah onlar daha çox səs toplayıb, hakimiyyətdə koalisiya şəklində formalaşacaqlarsa, artıq dövlətlərin siyasəti dəyişəcək və onda təkcə Avropanı yox, dünyada nə gözləyir? Ona görə mən belə hesab edirəm ki, bu boşluqlar ki, hansı dövlətlərdə var, onlar təcili tədbirlər görməlidir. Yeri gəlmişkən, mən bir şey qeyd edeyim. 30-cu illərin Almaniyası, Hitlerin hakimiyyətə gəlməsi, irqçi qüvvələrin və nasist qüvvələrin hakimiyyətə gəlməsi Avropaya, Almaniya yox, bütün Avropaya və dünyaya bəla gətirdi və ümumilikdə 2-ci dünya müharibəsində 50 milyon insan həlak oldu. Şəhərlər darmadağın oldu, xarabalıqları sevrildi və indi də bax bu cür qüvvələr yavaş-yavaş dirçəlirlər və Avropanın özünü uçurum aparırlar. Avropanın özünü ixraz etdiyi dəyərlərdən kənarlaşdırırlar və bu bəla təhsil Avropanın yox, mən belə hesab edirəm ki, gələcəkdə dünyanın bəlasına çevrilə bilər və vaxtında qarşısı alınmalıdır. Çingiz müəllim, ən kəskin toqquşmalar Strasburgun yerləşdiyi Fransanın paytaxtı Parisdə baş verdi. Yəni, niyə vurğuluyuram Strasburgun yerləşdiyi? Çünki Avropa Şurası Parlament Asambleyasının binası da məhz Strasburgda yerləşir. Yəni, biz sizinlə dəfələrlə şahid olmuşuq ki, bir qurum Azərbaycanda insan haqları, söz azadlığı ilə bağlı məsələlər dəfələrlə tövsiyə vermək cəsarəti tapılıb da bunlarda, yəni bu qurumlarda. Bundan sonra bu qurumdan gələn tövsiyələr, belə bir növdə ağıl vermələr, yəni bu nə dərəcədə etibar etmək olar yəni? Mən sizə qeyd edeyim ki, bugün Avropada ən çətin günlərini, dönəmini yaşayan ölkələrdən biri və bəlkə də birincisi Fransadır. Və Fransanın hazırki hakimiyyətinin, hakimiyyətdə olanların, yəni Macronun hakimiyyəti dövründə Fransada ümumiyyətlə ixtişaçların sayı hesabı yoxdur. Dağıdılmış mağazalar, yandırılmış avtomobillər, pis vəziyyətə salınmış küçələrdəki o abadlıq qurğuları, insanların həbsi, döyülməsi, öldürülməsi adi bir hala çevrilib. Amma bugün biz baxsaq, Fransanın rəhbərliyi yenə də dünyaya demokratiya dərsi keçməyə maraqlıdırlar, insan haqları ilə bağlı iradlarını bildirməyə haqlıdırlar və belə olan halda da ataların gözəl bir misalı var ki, öz gözlərində tiri görməyən başqa gözündə çöp axtarırlar. Amma qaldı Strasburqa, mən Avropa Şurasında Azərbaycan nümayəndə heyətinin üzvü olmuşam vaxtı ilə və eyni zamanda ekspert kimi mən bir 10 ildə Avropa Şurasına ildə 4 dəfə, 5 dəfə gedib gəlmişik. Mən hər dəfə Avropa Şurasının yəni binasına girib çıxanda belə deyək, bir üzücü halda çıxırdım. Niyə? Çünki bizim fikirləşdiyimiz və gördüyümüz
yani Avropa Şurası ümitsizliğe kapılırdık. Avropa Şurası o dəyərdə deyil, o gücdə deyil. Əslində Avropa Şurası siyasi bəzi dövlətlərdən olan siyasi alverçilərin toplaşdığı, mən hamısına aid eləmirəm, bir qurumdur. Və bu alverçilər müəyyən qrupların, lobbilərin təsiri altında istədikləri dövlətlərə qarşı müəyyən təzyiq metodundan istifadə edirlər. Məsəl üçün, Azərbaycanla bağlı məsələlərdə adicə bir nəfərin həbsi ilə bağlı dərhal bir hansısa hay-küy yaradırlar və sonra məlum olur ki, Azərbaycanda həbs olunan adamın kifayət qədər həbsi üçün hüquqi əsaslar var, onların dediyi kimi deyil. Amma baxırdın ki, Ermənistanda məsəl üçün heç bir günahı olmayan jurnalist həbs edilir, aclıq elan edir və həbsxanada ölür, onu gizlətməyə çalışırdılar, dilə gətirmirlər. Deməli, burada ayrı seçkilik var, ikili yanaşma var və burada mən belə hesab edirəm ki, Avropa Şurası artıq öz dəyərini itirib. Məsələn, mən həmişə BMT haqqında deyirdim ki, bir dünyada ən güclü qurumlardan biri və birincisi olan BMT, əgər özünün qəbul etdiyi qətnaməni 28 il müddətində icra etdirə bilmirsə, onda deməli, bu qurumun nüfuzu artıq yoxdur. Avropa Şurası da belədir və orada xüsusi erməni lobbilərinə və Azərbaycanı sevməyən təşkilatlara, tutaq ki, Sorosdur, nə bilim, netdir, digər təşkilatlara qulluq edən siyasətçilər var. Bunlar Hollandiyadan olan siyasətçilərdir, Almanyadan olan siyasətçilərdir, Fransadan olan siyasətçilərdir və təsir etmək imkanları var digər siyasətçilərə və ona görə də onlar ədalətli yanaşma göstərmədən xalqlara və dövlətlərə münasibəti fonunda hansısa qərarlar qəbul etməyə çalışırlar və Azərbaycan da bu cür insanların, bu cür siyasətçilərin, yəni sevgi dairəsində olmayan dövlət və millətdir. O baxımdan bu təzyiqləri biz həmişə görmüşük və görəcəyik. Amma nə yaxşı ki, nə yaxşı ki, Azərbaycan dövləti qüdrətli dövlətdir, müstəqil siyasət yeridir və onların bu cür məntiqsiz, hüquqa söykənməyən bu cür bəyanatları, hansısa bir qərarları, qətnamələrini dəf etməyə gücümüz çatır və zaman da göstərir ki, Azərbaycan düz yoldadır və bu yolda da inkişaf etməkdə davam edir. Çünki mən ümumiyyətlə son zamanlar Avropa qurumları ilə Azərbaycan arasında müəyyən anlaşılmazlıqlar yaranıbdır. Yəni sözünüzə qüvvət, bunu həmişə hiss etmişik. Xüsusilə də biz bunu nə vaxt hiss etdik, nə vaxt ki güc yolu ilə biz ərazi bütövlüyümüzü bərpa elədik. Yəni xüsusilə də Azərbaycan ərazi bütövlüyünü bərpa elədi. Bilirsiniz necə? Elə biz sanki bütün bir çox ölkələr, xüsusilə də təbii ki, biz o təzyiqi Fransadan gördük. Yəni, bu açıq aydın göründü. Bunu heç bir mediyaya da gizlətmək olmurdu. Yəni, doğrudan da bizim tərəfdən şəffaf baxılandı. Bu məsələ çox açıq aydın görünürdü. Yəni, bunun səbəbini necə izah edərsiniz bu anlaşılmazlıqların? Çox təəssüflər olsun ki, Fransa ATƏT-in Minsk qrupu üzv dövlətlərindən biri kimi neytrallığını qoruyub saxlaya bilmədi. Və əvvəlki dövrlərə nəzər salsaq da, əslində orada da neytral olmamışdı, daha çox ermənilərin və işğalçıların xeyrinə hərəkət edirdilər. Və sadəcə, yəni, bu ateşkəs rejimini saxlamaqla, status quo-nu saxlamaqla, daha çox o ərazilərin Azərbaycanın yaddaşından, tarixindən uzaqlaşdırmaq cəhdləri və ermənilərin orada daha çox məskunlaşmasına şərait yaratmaq. Amma 44 günlük müharibə dövründə Elnar xanım çox haqlı vurğulurdu ki, və cənab prezident də haqlı olaraq dəfələrdən qeyd edib ki, biz dost və düşmənlərimizi tanıdıq. Və bu düşmənlərin içərisində birinci növbədə öz ərazisində Strasburg kimi möhtəşəm bir demokratik dəyərləri qoruyacaq, insan haqlarını qoruyacaq bir qurumun məskunlaşdığı bir Fransadan biz bu cür ədalətsiz yanaşmanı gördük. Senatın qəbul etdiyi qərarlar, hətta müharibə dövründə, indi də sərsəm-sərsəm fikirlər ortaya atırlar ki, Dağlıq Qarabağı tanıyacaq deyə təzyiqlər etməyə çalışırlar. Və bunun kökü də təbii ki, Ermənistanın, üzr istəyirəm, Fransada erməni millətindən olan insanların sayının çoxluğu, erməni lobbilərinin və erməni oradakı iş adamlarının Fransa hökumətinə müəyyən qədər təsir və imkanlarının nəticəsidir. Yəni, Makron əgər Dağlıq Qarabağa müharibə gedən dövrdə ermənilərinə yardım kampaniyası aparılan bir şəraitdə o yerə gedirsə və yardımda iştirak edirsə, Ermənistanın prezidenti ilə SMS-ləşməsi artıq üzə çıxdı ki, hansı formada SMS-lər yazırlarmış, əslində dövlət başçıları bu cür gizli yazışmalardan çəkinməlidirlər və xüsusilə ATƏT-in Minsk qrupu üzvü olan dövlətin başçısının bu cür yanaşması yol verilməz idi və Azərbaycana qarşı bəyanatları, senatorlarının, senat üzvlərinin qərəzli çıxışları və bunlar hamısı göstərdi ki, Azərbaycana dost olmayan bir ölkələr sırasında Fransa var və digər
dövlətlərdən də biz təbii ki müəyyən bu cür yanaşmaları ən azı belə kağız üzərində də olsa yüngül fikir bildirilmələri oldu, amma cənab prezident elə bu günlərdə Türkiyənin və Serbiyanın səfirlərini qəbul edərkən də bir daha qeyd etdi ki, biz dost ölkələrlə işləməyə hazırıq və Qarabağın dirçəlməsində də onlardan, yəni onları dəvət edirik. Və söhbət ondan gedir ki, Avropa ölkələrinin böyük əksəriyyəti və bəzi beynəlxalq təşkilatların bizə olan bu münasibəti hardan qaynaqlanır? Mən yenə də deyirəm, burada təbii ki, türkçülük var, burada bizim dini faktorumuz var və bir də ən əsası isə Azərbaycanın müstəqil xalqına və millətinə dəyər verəcək və xeyir gətirəcək siyasət yürüdən müstəqil və güclü lideri var. Və Azərbaycan prezidentinin müstəqil siyasəti və İlham Əliyevin şəxsində onun artan nüfuzu və Azərbaycana hər hansı bir təpkilərə qarşı dərhal adekvat cavab və düşünülmüş siyasi addımlar atan bir liderin olması bu cür dövlətləri qane etmir. Gəlin baxaq. Ermənistanın liderləri, istər indiki, istər ondan əvvəlkilər, hamısı Rusiyanın vasalı rolunda, Rusiyanın tapşırığını yerinə yetirən bir sanki bir uşaq rolunda hərəkət edirlər. Müstəqil olmayan siyasət yerinə yetirdilər və indi də gah Qərbə qaçırlar, gah Amerikaya qaçırlar, gah Rusiyaya qaçırlar. Amma istər Ulonderin dövründə, müstəqilliyimiz dövründə, istər sonrakı bu 17 illik cənab prezidentin dövründə Azərbaycan müstəqil siyasət yerindən dövlət olub. Bax bunu bu cür dövlətlər və təşkilatlar qəbul etmək istəmirlər. Ona görə də bugün qərbdən, şərqdən Azərbaycana qarşı baskılar, Azərbaycana qarşı maliyyə dəstəyi göstərərək sosial şəbəkələrdə Azərbaycanda sabitliyi pozmağa çağırışlar edən insanların maliyyələşməsi, Azərbaycanda hansısa bir qısaca kiçik bir hüquq pozuntusunun dərhal şişirdərək böyük bir qlobal bir bəlaya və Azərbaycanın siyasətinə aid etməyə cəhdləri onu göstərir ki, Azərbaycanı sevməyən qüvvələr çoxdur. Bax, bu qüvvələrə qarşı bizim yeganə gücümüz bizim birliyimizdədir. Necə ki biz 44 günlük müharibə dövründə gücümüzü, birliyimizi göstərə bildik. Azərbaycan ordusunun yanında olduq. Azərbaycan prezidentinin yanında olduq. Bax, bu birlik bizi qələbəyə apardı. Bu birlik gələcəkdə də olmalıdır və olacaqsa Azərbaycan daha çox qələbələrə imza atacaqdır. Çingiz müəllim, siz kifayət qədər məlumatlı hüquq müdafiəçisiniz. Eyni zamanda hüquq üzrə fəlsəfə doktorusunuz. Bildiyimiz qədər ilə Bakı şəhərində də baş prokuror olmuşsunuz bir müddət. Siz hüquqla, qanunla, yəni birbaşa ünsiyyətiniz var da. Avropanın bizə öyrətmək istədiyi və ya Avropadan öyrənməyimiz, yəni buna münasibət necə olmalıdır? Yəni biz doğrudan mı Avropadan bundan sonra nə isə öyrənməliyik? Qətiyyən, mən bayaq qeyd elədim, müəyyən qanunvericilikdə dəyişikliklər var idi ki, bu demokratik dəyərlərə xidmət edirdi və biz təbii ki, onları insan haqlarına xidmət edirdi. Biz onların üzərində düşündük, məsəl üçün, ölüm cəzasının ləğvi. Baxmayaraq ki, buna da bugün Azərbaycanda da yanaşma bir mənalı deyil ki, tamamilə ölüm cəzasının aradan götürülməsi daha ağır cinayətlərin törədilməsinə sanki bir yol açır. Amma bu öhdəliklər biz götürmüşdük. Digər cinayət məcəlləsindəki bəzi maddələrin sanksiyaları dəyişdirildi, daha humanistləşdirildi. Ondan sonra cənab prezidentin öz təşəbbüsü ilə 2 il bundan öncə qanunvericilikdə daha dəyişikliklər oldu. 301 maddədə yeni dəyişikliklər oldu və daha humanistləşdirildi. Amma bugün bizim Avropadan öyrənməyə ehtiyacımız olan bir sahə yoxdur. Bugün biz Avropanın düzdür, müəyyən texnoloji avadanlıqları ola bilər, müəyyən məsələlər ola bilər, amma qanunvericiliklə bağlı sual verirsinizsə, bugün Azərbaycanın Avropa qanunlarına nə isə götürməsi və Azərbaycanda onu tətbiq etməsi bu mümkün deyil. Çünki Azərbaycan qanunları və Azərbaycan qanunvericiliyi artıq Avropanı da üstələyib və artıq tam inkişaf etmiş bir dövlətin qanunları toplumunda bugün qüvvədədir və Avropadan öyrəniləcək heç nə qalmıyor. Əgər biz insan haqlarını, bayaq dediyim kimi, demokratiyanı, irqi ayrı seçiliyin olmaması, tolerantlığın təsbit olunması kimi dəyərləri oradan götürürdüksə, bu bugün Azərbaycanda var. Bugün baxın, Azərbaycanda çoxsaylı millətlər yaşayır, tolerantlıq hökm sürür dinlərə qarşı, konfessiyalar mövcuddur və biz onlara böyük hörmətlə yanaşırıq. Qanunlarımız demokratik qaydalara uyğun yenidən yazılıb hazırlanıb və bundan sonra biz Avropadan ancaq və ancaq özümüzə hansısa bir təhlükəni görə bilərik və onları da bura gətirmək lazım deyil. Bugün Avropada əgər insan haqlarına söz azadlığı adı altında hansısa bir sosial şəbəkə istifadəçiləri çıxıb hər hansı bir insanın şəxsi həyatına müdaxilə edirsə,
təhqir edirsə, böhtan atırsa, ixtişaşlara çağırırsa, qanunu hakimiyyət quruluşunu devirməyə çağırırsa, bu demokratiya deyil. Amma onlar susurlar və güya ki, bu söz azadlıqdır. Amma bu cür söz azadlıqları sonda bu dövlətlərdə böyük bəlaya gətirib çıxardır. Və necə ki, bayaq qeyd etdiyim kimi, artıq siyasiləşmə üzərində işləyən sağçı, İrkçi və neonasist qüvvələr siyasi birliyin və toplum şəkilində o ölkələrin parlamentlərində yer alacaqlarsa və bu artan xətlə gedəcəksə, o ölkələrdə mütləq gələcəkdə böyük bəlalar olacaq. Bir ölkədə yaşanan bu cür bəlalar digər ölkələrdə sirayət edəcək. Bugün baxaq, Avstriyada, İngiltərədə, ondan sonra Almaniyada, Fransada irkçi təmayülü qüvvələrin sayı gündən görünə artır, islamofobiya artır, digər xalqlara və millətlərə qarşı nifrət və kin üstündə fikirlər formalaşır. Bu artıq böyük bəladır və bugün bizim Avropadan öyrənəcəyimiz və Azərbaycana gətirəcəyimiz heç nə yoxdur. Təşəkkür edirəm, Çingiz müəllim. Qeyd etmək istəyirəm ki, Real İntervyuda qonağım Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Çingiz Gənizadə idi və biz Avropada yaşanan demokratiya böhranından danışırdıq. Sağ olun, salamat qalın.